Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Allahın salamı olsun hər birinizin üzərinə. Bugün biz son zamanların aktual bir mövzusu olan fındıq məhsulunda çürüyün çox olması, fındıq ləpəsinin çürüyü olması və içinin boş olması ilə bağlı bugünkü mövzumuzu istəyirik onunla həsr eləməyə. Və bir çox insanlarda bir çox fikir ayrılıqları var, üst-üstə düşməyən fikirlər var. Yəni, bəzi insanlar bu çürüyün bizim son zamanlar deyək ki, çoxalmış deyək, daha da deyək ki, hər zaman gördüyümüzdən daha çox olan iyili böcəklə bağlayır. Amma bizim bugünkü araşdırmalarımızda siz tamam fərqli bir fikrə, burada yəni, tamamilə başqa bir nədən qaynaqlandığının şahidi olacaqsınız. Ona ki, biz bunu bugün əyani şəkildə həyata keçirəcəyik. Çünki bunu dəyərləndirən insanlar, bu baş verən çürüyün və içinin boşluğunu dəyərləndirən insanlar, əksəriyyəti də biz baxırıq ki, kimlərdənsə eşidib həmən bunu. Yəni ki, iyili böcəklə bağlıdır. Birincisi, dəyərli izləyicilər, hər zaman vurğulamışam, bugün də vurğulayıram, üzərində də dururam. Həmən onu sizə deyən adamların, hansı ki, bugünkü vəziyyətin, bu çürüklə bağlı və yaxud da içinin boş olmasına bağlı, onu sizə bildirən ki, kimsə ki, bu iyili böcəklə bağlıdır, həmən adama sual verin ki, yaxşı, bunları qoyduq bir kənara, niyə iyili böcək artdı? Və bugünkü gündə 10 ildir siz mübarizə aparırsınız iyili böcəklə, filan dərmanlar var, filan nə var, heç bir nəticə əldə eləmədiniz, daha da artdı, indi daha da çox olduğunu görürük. Və o ilə bərabər də artıq Amerikan ağ kəpənəyinin artmasının şahidi olduq və Amerikan ağ kəpənəyi yenədən gecələr uçur və onun tırtılını biz şahidi olduq ki, artıq rayonumuzun yenə də deyirəm, mən birinci 5də 3-ünü deydim, artıq 5də 4 hissəsində bu müşahidə olunur. Gələn il necə oyanacaq, yazda bizə bu hansı problemlər yaratacaq, onu Allah bilir. Və o adamlara sual verin ki, niyə artdı? İyili böcək niyə artır? Və bu artıq biz ikinci bu nəyi gördük? Bunun artmasının səbəbkarı nədir? Onlardan siz sual verin. Və üçüncü, artıq mənə bir çox bölgə kəndlərimizdən videolar gəlir ki, çəkilişlərlə müraciət edirlər ki, bu budaqlarımızda, bu ağacların budaqlarında nə var? İç qurdu var. Yəni, xırda bir qara böcəkdir, o da həmən böcək buradan toxumunu qoyur qabığın altına, o toxum orada böyüyür, qurda çevrilir və budağı elə bir formada kəsir, elə bir lazerlə kəsmişsiniz. Və payızda bir balaca küləklər başlayanda budaq buradan və yaxud buradan və yaxud da buradan ya quruyur ya da sınıb düşür. Bax, üçüncüsü gəlir artıq. Və belə getsə, dördüncüsü, beşincisi gələcək zərərvericilərin, yenə deyirəm, o zərərvericilər həmişə təbiətdə var, həmişə yaşayıb. Bugün hardansa başqa planetdən gəlməyib. Sadəcə bunun artmağının səbəbini biz öyrənməliyik. Bəziləri yenə də nəzəriyyədə olanı deyir. Birincisi, dəyərli izləyicilər, nəzəriyyə özünü doğrultmadı. Mən sizə bir neçə misal çəkəcəm. Yəni, bioloji varlıqlarda nəzəriyyə özünü doğrultmadı. Yazılan nəzəriyyə hamı boş bir nə olduğu sübuta yetdi. Birincisi, mən sizə Charles Darwinin təkamül nəzəriyyəsini deyim ki, tamamilə iflasa uğradı. Əgər deyirsə ki, Charles Darwin deyirsə ki, insan meymundan əmələ gəlib, bəli, onun nəslinin nümayəndələri bəli, meymundan əmələ gəlib. Və mən bunu qəbul eləmirəm, eləcə də mən belə bilirəm ki, özünü müsəlman bilən heç kəs bunu qəbul eləmir. Və bu ilə bərabər də ikincisi də, dəyərli izləyicilər, biz indiyə kimi alimlər bizə deyir ki, arılar bir instinkt, bir proqram əsasında hərəkət edir, yaşayır. O proqramdan kənara çıxmır. Ancaq Avropalı bir bioloq sübut elədi ki, bu son dövrlərdə ki, arılar, o neynədir? Bir qayıqla gölün sahilində arılara çiçəklərin tozunu iynətdi və həmən arılar bildiyiniz kimi qayıdır, pətəyə qayıdır və pətəkdən başqa arılara siqnal ötürür ki, gəlin həmən yerə. Və arılar gəldilər, gördülər ki, həmən qayıq artıq çiçəyin iyi gölün biraz içərilərindən gəlir və həmən bioloq qayığı artıq gölün içərisinə doğru sürmüşdü və ora getmədilər. Nəyə görə? Bildilər ki, ora gedib, oradan yəni işləyib yüklə qaydası olsalar tələf ola bilərlər, gölün içərisinə düşə bilərlər. Və sübut elədi ki, əyani olaraq ki, nəzəriyyə boşdur, nağıldır. Nəzəriyyə otaqdan, pəncərədən, otaqda oturub, pəncərədən çölə baxaraq yazılan bir boş bir şeydir. Bugün mən sizə yenə qısası nə edim aslında, ətraflı hər tərəfdən sizə məlumat verirəm ki, orada bəzi insanlar şərh yazıbdır ki, bu yenədən böcəklə bağlıdır və yaxud da nə, onu da mən bilirəm ki, kimlərdən eşitiblər, hamısını çox gözəl bilirəm, kimlərinsə sözünü təkrarlayırlar, yenədən kiminsə fikirlərini, informasiyasını, yanlış informasiyasını bizə ötürərək, güya nəsə demiş kimi tamamilə yanlış dəyərli izləyicilər. Bugün biz sizə çalışacağıq onun əyani olaraq izah eləyək ki, nədən qaynaqlanır, səbəb nədir? Və bunu da sizə yenə deyirəm, xırdalığı ilə burada izah eləyəcəm.
Hər kəsin videoya əsaslı şəkildə baxsın, axıra kimi görün, burada mən sizə sonu əyəni sübut edəcəm. Biz onun baş verməsinin səbəbini fındıq doğduğu zaman, artıq biz görürdük ki, fındıq doğmağa başlayıb, həmən zaman hamı bilir ki, Zaqatalada 2 dəfə gecələr 5-6 dərəcəyə düşdü temperatur, yəni plus 5-6 dərəcəyə. Bu gözlənilməz idi və qatı bir duman gəldi. Bu el dilində buna zaval deyilir. Elmi dildə müxtəlif adları var, xəstəliklərdən adları çəkiləcək sizə. Qısası insanların başa düşür, bu zavaldır dəyərli izləyicilər. Gördüyünüz kimi Zaqatalada gilas olmadı. Bugün xurmanın müxtəlif formalarda olduğunu görürük və bunu bizim mütəxəssisimiz Nərgiz xanım da vurğuladı ki, bunun həmən dövrdə qeyri-sabit hava şəraitindən qaynaqlanan bir məsələdir. Bugünkü bu fındığımızdakı çürüyün də bizim bundan qaynaqlanır. Birincisi dəyərli izləyicilər, mən sizə deyim, müəyyən bölgələrdə, kəndlərimizdə bunun çürüyün az-çox olduğunu görürük. Amma böcək hamısında var, hər yerdə var. Həmən böcək yaşayır, çoxalıbdır. Yenə də çoxalmasının səbəbi də Amerikan ağkəpəninin tırtılı da olsa, bu iyili böcək də olsa, biz imkan təsərrüfatında istifadə eləmirik. Mənşəyi bilinməyən, Amerikadan, Avropadan qovulan, ölkələrindən çıxarılan, qadağan olunan dərmanların burada pəhpəhlə istifadə olunmasıdır. Herbisitlərdən, alağa qarşı dərmanların pəhpəhlə istifadə olunmasıdır. Profilaktik, bir də bir nəyi vurğulayım, profilaktik deyi tədbir və biologiyada, bu bioloji varlıqlarda belə bir şey yoxdur dəyərli izləyicilər. Profilaktik deyilən şey yanlışdır. Mən sizə onu əyani olaraq indi sübut edeyim. Əgər siz, mən həmən adamlara deyirəm, profilaktik gedirlər 10 hektar, 20 hektar, 50 hektar, 100 hektar bağı olan insanların üzərinə çökürlər, onu min gün yalan palanla yoldan çıxarırlar, sən profilaktik filan dərmanları vurmalısan. Yaxşı, həmən adamı üzümü tuturam. Bilirsiniz ki, insanlarda sağalmaz bir çox xəstəliklər var. Bunun birisi mən xərçəng xəstəliyini deyəcəm. Əgər siz sağlam ikən gedib xərçəngə qarşı müalicə olunarsınızmı? Sizə artıq dərəcə xahiş edirəm, diqqətlə qulaq asın. Həmən adama deyin ki, sən profilaktik olaraq xərçəngə qarşı gedib şua alarsanmı, ximiya verərsənmi özünə? Deyəcək, yox, mən dəliyəm. Yaxşı, sən dəlisən, gedib kiminsə bağında heç bir xəstəlik olmadığı təqdirdə ağacları normal, heç bir, özü də ki, xırda bir böcək görən kimi dərman tətbiq edirsiniz. Dəyərli izləyicilər, təbiətdə böcək də olacaq, həşarət də olacaq, hər bir şey yaşayacaq. Biz baxaq ki, bu bizə problem yaratırmı? Yaratmırsa biz onu məhv eləyərək özümüzü məhv eləyəcək bir gün. Bir gün həyatda görəsiz ki, artıq özümüz məhv olub gedirik. Çünki elə bir yaşayış, davranış olmaz. Hər bir şey Allah Təala yaratıb da hər bir şey öz yeri var. Düzdür, bugün balans pozulursa səbəbkarı bizik. Baxaq görək neyi sərf elədik. Belə dəyərli izləyicilər, yəni demək istəyirəm, profilaktik tədbir deyə bir şey yoxdur. O tam yanlışdır. O sizin tükləri demişkən azıqlanmanızdır. Sizin hərflənmanızdır. Heç vaxt ona getməyin. O adama deyin ki, gəl səni vərəmə qarşı, xərçəngə qarşı, spiritə qarşı profilaktik müalicə eləyək. Görək o razılaşırmı? Gəl ona ximiya verək, şua verək. Neysə dəyərli izləyicilər, bugün burada sizə əyani olaraq, baxın burada təbii qardaşımız yaxına gəlsin. Burada ata-baba növümüz var. Gördüyünüz kimi ata-baba növümüz var. Və yenə burada da, yəni ata-baba hər zaman tanıdığımız növlərdir. Yəni bu sırf ata-baba növümüzdür bizim. Zaqatalada olan gördüyünüz kimi. Bu başqa bir növümüzdür. Dəyərli izləyicilər, bu tamam fərqli bir növümüzdür. Bu da həmçinin ata-babaya yaxın bir növdür. Bu da yenə başqa bir növümüzdür. Özünüz də əyani olaraq xarici görünüşündən görürsünüz ki, fərqli növlərdir. İndi mən sizə burada tez-tez çalışacağam ki, analiz eləyək, görək burada fərqi. Dəyərli izləyicilər, hərəsindən 10 dənə qıracam. Baxaq görək nə göstərir bizə. Bu bizim nümayiş sahəmizdir, bildiyiniz kimi. Biz burada bir çox işləri burada həyata keçiririk. Dəyərli izləyicilər, baxın, ləpəni mən sizə bura qoyuram ki, açıq, aydın görünsün. Baxın, sağlam bir ləpədir, bir fındığımız. Baxın, 2 fındığımız. Gördüyünüz kimi dəyərli izləyicilər. Hər kəs bunu çox gözəl eləsin. Heç kəs çalışın bağınıza. O insanlardan uzaq durun dəyərli izləyicilər. Profilaktik deyə bir şey yoxdur təbiətdə. Heç bir problem olmadığı yerdə bir insanı qripə qarşı daima müalicə eləyək. O növə yox, fərqli bir növə yoluxacaq. Bu mümkün deyil. Baxın dəyərli izləyicilər, 3 dənə sağlam ləpəmiz. Baxın dəyərli izləyicilər. 4 dənə sağlam ləpəmiz. Və bugünkü gündə yenə də vurğulayıram, əvvəl də vurğuladım. Amerikan ağkəpənəyinin tırtılının atmasının səbəbləri Amerikan ağkəpənəyi gecə yaşayır. Onu biz günorta müşahidə eləmirik. Onu ovluyurdu yarasa ilə bayquşlar. Hamısını tələf eləmişik, hamısını məhv eləmişik. Bugün də onun fəsadlarını yaşayırıq. Bu ikincisidir, üçüncüsü də gəlir. Mən yerindən putaqları kəsən bir qurt. Həmişədən olan qurt da artıq çoxalır. Baxın dəyərli izləyicilər, 1, 2, 3, 4 dənə ləpəmiz var.
Bir dənəsində bir balaca problem var. Bunu qoyuram qırağa. Bax, bugün burada ata-babanı analiz edirik. Baxın, dəyərli izləyicilər. 1, 2, 3, 5, 6-cı ləpəmiz, 7-ci ləpəmizdə yenə bir balaca problem oldu. Bu 8-ci ləpəmiz sağlam. 9-cu ləpəmiz sağlam. Mən bunu ona görə eləyirəm ki, bəzi insanlar orada kiminsə sözünü təkrarlamayın. Baxın, 10-cu ləpəmiz. İnşallah, bax, bu ata-baba. 2 dənə bir balaca problemli, ancaq qalan 8 dənə sağlam ləpəmiz. Bunu qoyduq qırağa. İndi mən keçirəm bu növbə dəyərli izləyicilər. Baxın. 1 sağlam ləpəmiz. 2 sağlam ləpəmiz. 3. Baxın dəyərli izləyicilər, necə çiçək kimi sağlam ləpəmiz. Çox gözəl ləpəmiz bölündü. 4. Yenə gördüyünüz kimi sağlam ləpəmiz. 5. Sağlam ləpəmiz. 6. Sağlam ləpəmiz. 7. Sağlam ləpəmiz. 8. Baxın gözəlliyə. Sağlam ləpəmiz. 9. Sağlam ləpəmiz. 10. Sağlam ləpəmiz. Baxın dəyərli izləyicilər. Gördünüzmü bu növü? Baxın, mən sizə adi bir dənə söyləyəcəm. Baxın ləpəmizə. 10 dənə qırdıq. Burada da qalan fırınlar var. Bir dənə də ləpəmiz var burada. Bu ata-babaydı. Rəngi ruhunu da görürsünüz. Bax, yenə çəksin qardaşımız. Baxın. Baxın bunun rəngi ruhuna. Burada problem nə oldu? 2 dənə ləpəmizdə problem oldu. Biz burada nəyə qaynaqlanırıq? İndi o bir sortlardan çalışacağım. 5-5-dən sındırım. Bugün bizim ən çox problem yaşayan sırf ata-baba kimi tanıdığımız növdür. Yəni, elə növlər var, ümumiyyətcə heç bir problemini görmədik onun biz. Nə ləpəsində çürük yoxdur, nə puça yoxdur. Yaxşı, iyili böcək deşdisə, niyə imini ata-babanı deşdi? Bax, indi mən sizə bir də növ deyəcəm. Burada elə qabığı nazik bir növümüz var. Baxın, baxın dəyərli izləyicilər. Bunu qoyaq bura. Baxın, bunu bura atdıq. Baxın, baxın. 1. Sağlam ləpəmiz. Qabığı çox nazik, maraqlı bir növdür. 2. Sağlam ləpəmiz. Özü görürsün, ləpə az qalır, deşsin. O boyda doludur. Baxın. 3. Sağlam ləpəmiz. 4. Sağlam ləpəmiz. 5. Baxın dəyərli izləyicilər. Sağlam ləpəmiz. 6. Baxın, baxın, baxın necə dolu. Sağlam ləpəmiz. 7. Sağlam ləpəmiz. 8. Sağlam ləpəmiz. 9. Sağlam ləpəmiz. 10. Sağlam ləpəmiz. Azərbaycanda istənilən mütəxəssisi dəvət edirəm. Gəlsin bizlə bura ayani, cəmaata nəzəriyyədən, otaqda oturub yenə deyirəm, boş-boş nağıllar danışan, ay böcək belə getdi, filan belə gəldi. Onsuz da bu adam zərər görür. Yəni məhsulu istənilən kimi deyil. Üstəlik də gəlin siz bu böcəkdəndir, böcəyə qarşı mübarizə aparağın, buna 2 qat zərbəni endirib nə qazanacaqsınız? Bu çürəyi necə yiyəcəksiniz siz? Bu bugün burnunuzdan gələsidir. İnsanlara həqiqəti çatdırmaq istəyirsinizsə, güya elə insanların qeydinə qalansınızsa, elə dürüstsünüzsə, gəlin bu birinci növbədə bu insanlarda da mən bəzilərində nəyə görə taksi görürəm, əlaqəsi kimlərdə? Ora mənə şərh yazıbdır ki, böcəkdəndir. Sən o adama getdinən ki, neynədir böcək? Nə ola bir yarım dəqiqə çək qoy ki, böcək gəldi, bunun üstünə qondu, bu fındığın bax. Bu fındığın üstünə qondu, bunu deşdi iynəsi ilə. Ora zəhərini yaydı. Yoxdur axı bu. Sən zorla necə sübut elədin? Mən sən əyəni sübut elədim ki,
Gördün 2 növə sındırdım. Qalan növləri də sındırsam hamısında ləpə var. Yeganə bizim ata-baba kimi tanıdığımız növdə daha çoxdur bu problem. Bu da bunun, yəni ki, yəqin ki, bioloji xarakterinə görə hansısa məsələdən qaynaqlanır. Amma bir çox növlərimiz var. Ümumiyyətcə, siz bu növdən də mən sındırım sizə. Bu ləpələri qoyaq bura. Bu növdən də sındırım sizə. Ha. Baxın. Baxın ləpənin gözəlliyinə. 1 2 Baxın. 3 Heç olmasa o adamlara deyirəm, özünüzü niyə kiməsə eləyirsiniz? Onları ki, yox, bu nədəndir? Ha, böcək deyil, böcək gəldi, neylədi? Ha, xaçda, bir əlavə də bir 1000 manat xaçda. Bu it də getsin, if də payızda. Biz yenə də deyəm, böcəklə mübarizə aparmaq istəyiriksə, birinci onu atma səbəblərini bizə açıqlasınlar. Atma səbəblərini də mən deyirəm, kənd təsərrüfatında istifadə olunan zəhərlər, bütün faydalı nə varsa qırmışıq. Heç nə qalmışdı, inanırsınızmı? Elə bil, ölmüş bir zonaya çevrilmişdi, bütün sahələrimiz, bağlarımız, nə quş səsi var, nə var, baxın dəyərli izləyicilər. Görürsünüzmü? Hətta mən burada bir boş da tapa bilməm. Mən bir puça istərdim, bəlkə indi çıxar, amma o da yoxdur, görürsünüzmü? Ha? Yəni bu növlərlə ən çox da baxırıq ki, biz elə ərazilər var, bizə müraciət eləyir ki, məsəl üçün, mən adı çəkməm o kəndlərin, biz bundan 2-3 gün orada olduq. Ümumiyyətcə 10 dənə fındıq sındırdıq, bir dənə ağıza salası yiyəsi fındıq yox idi. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, bu da 10. Dəyərli izləyicilər. Baxın. Mən bundan başqa nə deyim daha? Yəni necə olur başqa? Yenə deyəm, şübhəsi olan varsa, gəlin də bura bizlə görüşəğin, sındırağın sizinlə bərabər baxağın. Yenə də deyirəm, üstündən, xarici görünüşündə, özə deyir sütül ikən, bir nəfər yazıb ora, sütül ikən deyir sındırır. Qardaş, sütül ikən, əgər onu sındırmış olsa, orada çapıq yeri olasıdır. Orada zədə izi olasıdır. Adi bir körpəyə, balaca vaxtda bir balaca toxunur, o çapıq onda ömrünün axırına kimi qalır, iz. Mümkün deyil, orada o qalmasın, nəsə bir iz olmasın. Mən də istəyərəm ki, ancaq, hələ, bu bizim eyli böcəyi araşdırsanız, onun iynəsi də varmı, yoxmu, onu da bilən yoxdur. Heç varmı, hani göstərsəniz onun iynəsini ki, bunu deşə biləcək iynəsi varmı? Özü həmən dövrdə çiyələk yetişir, yəni bir çox mən yumuşaq meyvələrin adını çəkərəm, o dövrdə yetişən. Niyə gedib onu yemədi, ona basılmadı, gəldi fındığın üstünə qondu, orada xırda bitlərlə qidalanır dəyərli izləyicilər. Fındıqda bildiyimiz kimi hər zaman xırda hünülər, bitlər o ilə çox qidalanır. Bugün artmasının səbəbi də kənd təsərrüfatında istifadə olunan herbisitlər və mənşəyi bilinməyən dərmanlar da yenə deyirəm Amerikadan, Avropadan qovulan. Gəlin çalışaq onu durduraq ki, biz bu bəlalardan, ardı-ardına gələn bəlalardan canımızı qurtaraq. Sağ olun, var olun, bizdən bu qədər.